Bugün Bakıda, dənizdə boğulan Məmmədov Yusif İsaqoğlu tanınmış bankların birində işləyib. 1984-cü il təvəllüdlü Yusif Məmmədov Xalq Bankda filial müdürü olub. Yaxınları onun dənizdə uşağı xilas edərkən boğulduğunu bildirib. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyi də hadisə ilə bağlı məlumat yayıb. Məlumata görə Yusif Məmmədov Xəzər rayonunda dənizin nəzarətsiz ərazisində boğulub. Allah rəhmət eləsin.